Dövlətimizin başçısı İseskon baş direktoru keçənin Ağdam və Füzuliyə bu ilsə Azərbaycan mədəniyyət paytaxtı Şuşaya səfərindən məmnunluğunu bildirdi. Salim bin Məhəmməd Əl-Məlikin Şuşada təşkil edilən beynəlxalq konfransda iştirakını yüksək qiymətləndirdi. Prezidentəyə Məliyev Azərbaycanın uzun illər ÜSSEK ilə səmərəli və uğurlu əməkdaşlıq həyatı keçirdiyini vurğulayaraq, torpaqlarımızın Ermənlər tərəfindən işğal olunduğu ərecədə 44 günlük məharibə dövründə ÜSSEK-un ölkəmizin ədalətli mövqeyini davamlı dəstəklədiyinə görə minnətdarlığını bildirdi. Dövlətimizin başçısı qeyd etdi ki, biz istərdik ki, UNESCO-nun nümayəndələri də işğaldan azad olunmuş ərazilərə səfər edərək ermənlərin törətdikləri dağıntıları öz gözləri ilə görsünlər. Lakin əfsuslar olsun ki, müharibənin bitməsindən il yarımdan artıq vaxt keçməsinə baxmayaraq Bu təşkilatın nümayəndələri həmin ərazilərə səfər etməyiblər. Prezident İlham Əliyev qeyd etdi ki, Ermənlər tərəfindən ölkəmizə vurulan maddi ziyanın qiymətləndirilməsində və bunun beynəlxalq ictimaiyyətə çatdırılmasında UNESCO-nun fəaliyyəti və onun ekspertlərinin iştiraki önəmli rol oynaya bilər. Dövlətimizin başçısı Bakıda UNESCO-nun regional ofisinin yaradılmasının əməkdaşlığımızın genişləndirilməsi işində əhəmiyyətini qeyd etdi. Bu təşkilatın Azərbaycan hökümətinə göstərdiyi dostluq və tərəfdaşlıq dəstəyinə görə bir daha təşəkkürünü bildirdi. Xoş lərə görə minnətdarlığını ifadə edən UNESCO-nun baş direktoru işğaldan azad edilmiş ərazilərə bundan əvvəlki səfərini xatırladaraq həmin səfər zamanı orada gördükləri mənzərənin onları çox məyus etdiyini bildirdi. Həmin ərazilərdə kütləvi dağıntılar, hər şeyin yerlə yığsan olduğun gördüklərini dedi. Eyni zamanda Salim bin Muhammed Al-Malik bu təfəkkür səfəri zaman işğaldan azad olmuş ərazilərimizdə həyata keçirilən böyük quruculuq işlərinin şahidi olduqlarını məmnunluqla qeyd etdi. Bu yerlərin çox gözəl olduğunu vurğulayan İseskonun baş direktoru artıq xarici ölkələrdən də çox sayda insanın bura gəlmək istədiklərini bildirdi. Bu baxımdan Salim bin Muhammed Al-Malik dövlətimizin başçısının işğaldan azad edilmiş ərazilərə mütəmadi səfərlərini Və bu səfərlər zamanı məscidləri ziyarətini, insanlarla görüşlərini, orada çalışanlara verdiyi mənəvi dəstəyi yüksək qiymətləndirdi. UNESCO-nun baş direktoru Şuşa səfəri zamanı kilsəyə də baş çəkdiklərini və orada bərpə işlərinin yekunlaşma üzrə olduğunu qeyd etdi. UNESCO-nun baş direktoru dövlətimizin başçısına xatirə hədiyyəsi təqdim etdi.